Əməkdar artist Dilarə Əliyeva şair Nazilə Səfərli nəvəsi ilə görüntülər paylaşıb. Onlar nəvələrini 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibətilə təbrik ediblər. Dilarə Əliyeva nəvəsi Aygülün fotosuna "Bu gün dünyanı daha rəngarəng, səmimi və gözəl edən balaca mələklərin bayramıdır. Bayramınız mübarək, əziz uşaqlar. Hər gününüz sevgi, oyun və xoşbəxtliklə dolsun" sözlərini yazıb. Nazilə Səfərli isə oğlu Nurlanın övladının görüntülərini "Evlər körpəsiz olmasın, bizim evin də körpəsi Ayazdır. Öz balamın timsalında bütün balaları 1 iyun Uşaqların Müdafiəsi Günü münasibətilə təbrik edirəm" sözləri ilə yayımlayıb. Əməkdar artist Gülüstan Əliyeva yeni fotosessiya etdirib. Sənətçi kamera qarşısına ağ geyimdə keçib. Yeni fotolarını izləyiciləri ilə bölüşən Gülüstan Əliyeva paylaşımına "Əslində elə hər günümüz mükafat deyilmi?" qısa şərhini yazıb. Rəqqasə Fatimə Fətəliyeva oğlu Hüseynlə fotosunu paylaşıb. Sənətçi fotoya "Ürəyim" qısa şərhini yazıb. Qeyd edək ki, Fatimə bir müddət əvvəl övladının onun fotosunu paylaşmasını istəmədiyini demişdi.